Šlipade, minami, radami i raketami, pod пулями. Ситуация в Мариуполе, когда вы ужасно, ужасно. Бомбардировки сплошные. Города практически нет. Дома стоят обрилые, разрушенные на 90%. Aziz tamaşaçılar, ben Polşa'nın Wrocław şehrinde Demiryolu vağzalındayım. Bu vağzal indi hazırda səhərə kimi buradan Ukrayna qaçqınlarını qəbul edirlər. Hal-hazırda qaçqınlar Avropa Birliyi ilə başqa artıq Amerika və Kanadiyada yola salınlar. Ancaq bu qatarlarla uzaq Avropa ölkələrinə, o cümlədən İngiltərə, Fransa və digər Avropa ölkələrinə yola salınlar. Səhərə kimi burada işləyir. Könüllülər xidmət edirlər. Ümumiyyətlə, Polşa xalqı Ukraynalara qarşı çox həssasdılar. Doğrudan da təqdirə layiqdir. Обороны РФ сообщили, что открыли дополнительный гуманитарный коридор в сторону Запорожья по просьбе лидеров Франции и Германии. За один день им удалось воспользоваться 3000 человек. По разным данным, на эвакуацию еще рассчитывают от 100 до 160 тысяч жителей. Ситуация также напряженная в городе Лисичанск Луганской области. Половина населения организована властями Германии, которые предложили бывшей Советской Республике принять 2500 украинцев, оказавшихся на ее территории с начала войны. Əziz tamaşaçılar, mən hazırda Wrocławda dəmir yolu vağzalındayım. Burada bax, könüllülər burada kömək edirlər. İndi gecə çox gecdir, artıq burada saat 12-dir. Ancaq bax buradan kömək edirlər qaçqınları, Ukrayn qaçqınlarını Avropanın uzaq ölkələrinə göndərirlər burada. Artıq baxın. Burada qaçqınlardır. Bunlar qatarla gəlirlər. Artıq indi qatarla da gəlirlər. Bax eləcə burada hər şey. Bax burada tibbi yardım yeri var. Hətta mənim özümün də barmağım yaralandı. Orada kömək elədilər. Hər cür şərait var burada. Hətta burada uşaqlar üçün xüsusi yer də gördüm burada. Burada hər cür yardım edirlər, informasiya yeri, hər cür yemək, içmək, bax bu cür. Hamısı Ukraynadan gəlmiş qaçqınlardır və tezliklə biz Ukraynada müharibənin başa çatmasını arzuluyuruq. Fürsətdən istifadə edib buradan Azərbaycan tamaşaçıları, bəlkə də adından deyərdim ki, Polya xalqına təşəkkür edirəm ki, doğrudan da günahsız, məsum Ukrayna xalqına sahib çıxıblar. Buradan istədikləri ölkələrə göndərirlər, kömək edirlər, burada yerləşdirirlər. Artıq Polşada otellər hamısı doludur. Bugünə kimi 6,5 milyon qaçqın artıq Avropa qəbul edir. Кинооператоры в Польше показывают фильмы, дублированные на украинский язык, для развлечения беженцев, которые были вынуждены покинуть свою страну из-за продолжающейся войны с Россией. С 4 марта к этой инициативе присоединились 52 кинотеатра «Элиос» по всей Польше. В одном из них, который находится в торговом центре «Галерея Санова Перемышля», 36 зрителей в субботу посмотрели мультфильм компании Warner Brothers «Неисправимый Рон». У нас ограниченное количество мест в кинотеатре. Число людей, которые приходят смотреть фильмы, относительно постоянное. Это около 20-30 человек в день. В начале конфликта их стало больше. Тогда прибывало много беженцев. Сейчас ситуация несколько стабилизировалась. Людей прибывает меньше. Но мы все равно продолжаем свою работу. Показываем эти фильмы в нашем кинотеатре на украинском языке. Через этот центр беженцев прошли уже около 1500 человек. На днях здесь стали раздавать детские книги португальских писателей в переводе на украинский, как, например, экземпляры «Грузовика истории» писателя Розарио Алсада Арауха. Wrocław'dan Polşa'nın en kadim ve güzel şehrine size Vatan TV için apardım. Ben Elma Mustafazade.
Maraqlı və vacib hadisələrdən xəbər tutmaq üçün Vətən TV-yə abunə olun.